Bayraqdır.
Salam əziz və dəyərli izləyicilərim, hər birinizə salam olsun, hər birinizə salam deyirəm. Bugün gözəl bir gündür, bugün Azərbaycanın qələbə çaldığı gündür. Bugün münasibəti ilə bütün Azərbaycan xalqını təbrik edirəm. Prezidentimiz Cənab Ali Baş Komandanımız İlham Əliyevin dəmir yumruğu sayəsi altında şəhidlərimizin qanı bahasına, qazilərimizin canı bahasına hər günü yaşayırıq. Şəhidlərimizi Allah rəhmət eləsin, qazilərimizi Allah can sağlığı versin. Bu 44 günlük müharibədə hər bir bölgənin şəhidi var, bizim də kəndimizin şəhidi var. Babayev Yaşar, Ələsgərov, Mətləb, bütün şəhidlərə Allah rəhmət eləsin. Bütün şəhid ailələrinin qarşısında baş əyirəm, Allahdan onlara səbir diləyirəm, qazilərimizə can sağlığı diləyirəm. Qarabağ Azərbaycandır, Qarabağ bizimdir. Kesin madem.